Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları Leyla Əliyeva, Arzu Əliyeva xan qızı bulağına gəldilər. Natavan bulağından yenə su gəlir. Natavan bulağını bərpa eləmişik. Keçən dəfə Şuşada olarkən, burada olarkən, yanvar ayında, daha doğrusu, demişdim ki, Natavan bulağını bərpa edəcək və yenə də bulaq Şuşa sakinlərinin, qonaqların sərəncamına veriləcək. Mənfur düşmən bu bulağı qurutmuşdur. Bütün bulaqları qurutmuşdur. Bir də onu göstərir ki, Şuşa ermənilər üçün həmişə yad şəhər olub. Və indi isə Şuşa dirkəli və Şuşanın rəmzlərindən biri olan Xan qızı bulağı bərpa edilib. Bu bulaqdan bugün su içmişəm.